İndi isə ölkədə ətraflı ötən il pambıq yığımına görə ölkə üzrə ən yüksək nəticə göstərən Saatlı rayonunda artıq yeni mövsüm üçün işlərə başlanılıb. Bu il rayonda 13.742 hektar sahədə pambıq əkini nəzərdə tutulur. Əsas məqsəd isə məhsuldarlığı yüksəltməklə ötən ilkindən çox pambıq yığımına nail olmaqdır. İsmayılıda isə payızlıq taxıl sahələrində becərmə işləri aparılır. Bölgələrdən son xəbərləri izləyək. Respublikanın ən iri pambıqçılıq rayonu olan Saatlıda çiğit səpinə hazırlıq görülür. Bu il 13.742 hektar sahədə pambıq əkini nəzərdə tutulub. Ötən il ölkə üzrə ən çox ağ-qızıl istehsal edən pambıqçılar bu ildə məhsul istehsalında fərqlənmək üçün bütün lazımi tədbirləri vaxtında həyata keçirirlər. Bu məqsədlə rayonda fəaliyyət göstərən 4 pambıq emalı müəssisəsi 2473 məhsul istehsalçısı ilə müqavilə bağlayıb 15.000 hektar sahədə qış şum aparılaraq arata qoyulub, suvarma kanalları ildən təmizlənib. Ötən il Saatlıda 15.815 hektar pambıq sahəsindən 30.447 ton məhsul yığılıb. Bu il isə məhsuldarlığı yüksəltməklə pambıq istehsalının 32.000 tona çatdırılması nəzərdə tutulur. Payızda İsmayıllı rayonunda 70 hektarı xəsil olmaqla 29.473 hektar sahədə taxıl əkilib. Mart ayından 9.500 hektar əkin sahəsinə yemləmə gübrəsi verilib. Hazırda yabanı bitkilərə qarşı herbisidlər vurulur, bəzi sahələrə yaşıl mala çəkilir. Bu işlərin aprelin 1-ci 10 günlüyündə yekunlaşdırılması nəzərdə tutulub. Aparılan aqrotexniki tədbirlərdə mütəxəssislər də yaxından iştirak edirlər. Beyləqan rayonunda əkin sahələrinin suvarma su ilə təminatının yaxşılaşdırılması üçün tədbirlər görülür. Dövlət başçısının sərəncamına əsasən ötən il Beyləqan şəhəri, Şəfəq və Mayaq qəsəbələri, Kəbirli, İkinci, Aşıqlı, Dünyamallar kəndlərində 9 ədəd yeni suvartəzyan quyusu qazılıb. Yeni quyuların istifadəyə verilməsi ilə 200 hektardan artıq əkin sahəsi suvarma su ilə təmin edilib. Bu il isə Beyləqan şəhəri, Dünyamallar, Şəfəq, Mayaq, Təzəkənd, qəsəbə və kəndlərində daha 9 suvartəzyan quyusunun qazılması nəzərdə tutulur. Quyuların qazılması ilə də 200 hektardan artıq əkin sahəsi suvarma su ilə təmin olunacaq. Orxan Qasımlı, Lalə Məmmədova, xəbərlər. Fındıqçılıqla yanaşı, tütünçülük və baramaçılıq da şimal-qərb bölgəsində kənd təsərrüfatının əsas sahələrindəndir. Tütünçülük və baramaçılıq əhalinin məşğulluğunun təmin edilməsi baxımından əhəmiyyətlidir. Ona görə də son illərdə dövlətin dəstəyi ilə bu sahələr sürətlə inkişaf etdirilir. Həm əkin sahələri genişləndirilir, həm də məhsuldarlıq yüksəlir. Daha ətraflı növbəti sujetimizdə. Tütünçülükdə yeni mövsüm ötən aydan başlayıb. Fevralda Zaqatalada da fermerlər tütün şitiliyi üçün kiçik istixanalarda səpin aparıblar. Aqrotexniki tədbirlər vaxtında aparıldığından toxumlar normal cücərib. Hazırda da istixanalara aqrotexniki qulluq davam etdirilir. 3 ildir tütünçülüklə məşğul olan Azər Əhmədov bu il daha məhsuldar sortların toxumunu səpib. Ötən il 10-12 hektar tütün əkib hər hektardan 12-11 sentner məhsul əldə edən fermer bu il daha çox tütün tədarük edəcəyinə əmindir. Aprel ayında şitili köçürməyə başlayacaq. İyun ayında da qırma başlayarıq. Allah imkan versə, məhsullarımız da bir illər 20 sentinə çatdırarıq. Tütün toxumu səpildikdən sonra 10-15 gün ərzində cücərir. 40 gündən sonra isə sahələrə köçürülür. Bu müddət ərzində tütün şitilinin gövdəsinin iri olması və normal inkişaf etməsi üçün müxtəlif tədbirlər görülür. Hal-hazırda gördüyünüz toxumlar bitiş alınıb, indi alaq çəkilir. Bəzi paniklərdə birinci, bəzilərdə ikinci alaqdır. Bunlar ardıcıl çəkilməlidir, qalan tədbirləri görülür. Rayonun kümdarları da yeni mövsümə başlayıblar. Zaqatalalı kümdarların bu ilki hədəfləri yüksəkdir. Ötən il rayonda 48 ton barama tədarük olunub və Azər İpək emal müəssisəsinə təhvil verilib. Hazırda müəssisədə emal prosesi davam edir. Ötən ilki nəticə Şəki İpək kombinatının il boyu işləməsinə imkan verib. Adətənələrin bərpa olunması istiqamətində görülən işlərdən birisi də baramaçılıq və ipəkçiliyin inkişaf etdirilməsidir. Təkcə ötən il Respublika üzrə 514 ton barama istehsal olunaraq Azər İpək emal müəssisəsinə təhvil verilib. Bu baramadan isə 50 tona yaxın xam ipək istehsal olunması gözlənilir. Hazırda 20 tona yaxın ipək istehsal olunaraq müxtəlif xidmət sahələrinə göndərilir.
Bu il ölkə üzrə barama istehsalının 2 dəfə artırılması nəzərdə tutulur. Buna nail olmaq üçün əsas məsələlərdən biri İpək qurdunun yem bazasının yaradılmasıdır. Bu məqsəddə Zaqatalalı kümdarlar da yazın gəlişi ilə tut tinglərinin əkininə başlayıblar. Mən keçən ildən başlayaraq İpək qurdu götürmüşdüm 100 qram və bundan 200 kilogram barama istehsal elədim. Yəni gəlirli sahədir, çox gözəl sahədir. Yem bazamıza kəndin ətrafında olan ağaclardan istifadə edərək yemlənmişdik. Bir ilki ildə də 500 tinc əkərək yem bazamızı özümüz istehsal etməkdən ötürü yəni əkmişik. Bu ildə 200 qram götürmək fikrimiz var. Burada bir 600-650 ədəd ağac əkmişəm. Bundan da təxminən 300-400 kilo barama təhvil verməyi gözləyirəm. İndi bu il olmasa da gələcək ilə barama götürüb bəsləmək istəyirəm. Zaqatala rayonunda uzun illərdir baramaçılıqla məşğul olan Rəcəb Abdullayev də son illər bu sahəyə göstərilən diqqət və qayğıdan eyni zamanda qiymətlərin yüksəlməsindən daha da ruhlanıb. O, ötən il əkdiyi tut tinglərinin yarpaqlarından bu il ipək qurdlarının bəslənməsində istifadə edəcək. Lakin gələcəkdə daha çox barama istehsal etmək üçün öz həyat yanı sahəsində ting əkinini də davam etdirir. Uşaqlıqdan mən barama saxlamışıq biz həmişə. Sonradan, Sovet hökumətindən sonradan da bu Azərbaycan müstəqil olandan sonra həmişə biz barama saxlamışıq. Əsasən bu 2016-cı ildən sonra bir qədər qiymətlər yuxarı qalxdı. Ondan sonra həmişə biz barama saxlamışıq. Keçən il, əvvəlki illər 180-200 kilo, keçən il 270 kilo barama vermişdik. Yem bazamız özümüzün varımızdır, olsa da yenə daha da çoxaldırıb. Gəlirli sahə olduğundan Zaqatalada baramaçılıq və tütünçülüklə məşğul olanların sayı artır. İndi hər istixanada ondan çox işçi çalışır. Becərmə və yarpaq dərimi zamanı onların sayı dəfələrlə artacaq. Nigar Davudova, Vüqar Mirzəyev, Könül Məmmədova xəbərlər. Prezident İlham